Merhaba arkadaşlar, bir var idi, bir yok idi, yalan gerçekten çok idi, yalanı koydular çuvala, dayadılar duvara. Günlerin bir gününde aslan açdı, tülçeye dedi, yer git, memçi, yemeğe git yoksa seni yerim. Tülçü bilisiniz işte, Arap dilinde özün fe'lem. Diğer özna epat şahher aslan ormanlığın gabatin padişahı demiçidi. Bəs bəs məzəl və ermənə hətta qedim tapın savçu bir əşək gətirməyəsən özün. Vallahi tülçük qaxdı getdi aşağıya atmağa. Aşağığı gördüyü ilə barabar dedi: "Ey əşəqca, aslan diri, mən istiram" Eşeği padişah edim ormanlığın. Yani gabatın melikçi edim Vallahi Vallahi eşek de hemen böyle baktı o yana. Mansabı düşündü. Rasa mansabı düşündü. Eşek eşekti. işte mansabı düşündü. Çoktan düşünür bu mansabı. Vallahi kaça kaça eşekten tülçü geldiler aslanın yanına. Hemen eşek ulaştığıydan aslanın yanına aslan bir kapış kaptı özünden. Çık kulağını kopardı eşeğin. Bir baş eşek koydu kaçtı. Hemen hemen bir daha... Aslan döndü dedi, ey tülçü, git bir de şey getmemiz. Çinji kərə bir də əşəg getməns. Türkçi bir daha döndü, əşəyin yanına dedi: "Sən necə aslanın məclisindən qaçasan? Necə bu mənsəbə gedirsən Əli Hüdən?" Əşəg döndü, Türkçə dedi: "Ay hilə basmam, bilməsən hilə bassan, sən mənalda da sən, tərio vallah. Nişalda adram səni." Qulağı onu iç qupartı, bə tacınca qoşdular başa. Vallah şey dedi ha vallah tamamdisən. Bir de döndüler aslanın yanına. Hemen bir daha eşek ulaşırken aslanın yanına aslan bir kere kuyruğunu kopardı. Eşek bir daha koydu kaçtı. Aslan bir daha dedi Türkçeyle yer git bu eşeği gitti sonra bir daha seni yerim. Valla bir de gitti eşeğin yanına dedi sen ne işi de Dekaya bir kağıtsan. Ey dedi bak hem kulağımı kupartı hem kuyruğumu kupartı Bu istiri beni sen aldatma beni. Türkçe ne dedi eşeğe? Dedi ey eşek ben nece seni qulaqları qupar tmasa, quruq qupar tmasa, baş va tacı qoyarlar. Be arş üzərində necə oturacaqsan, iskəmbirin üzərində necə oturacaqsan, əgər sənin quyruğu var isə. Vallahi bir də əşək, bir də eşək qanaadi gətirdi bu sözlə dedi. Ha məquldu bu həcad. Ay tülçü yer bir idi, bir də gida. Vallahi 3-cü kərə həmin olaşdıığı da nəslənin yanına, əslən bir qapışqapdı özündən həmin boynuna mindi, qıtlağını çıxdı. Əşək həman ölməxtən barabar tülçə dedi digəri. Dərsün soymamçı, ayı parçalı özün. Cigarin istiram, qabırğasını istiram, beynini istiram, damağını da istiram. Yerməmçi hazırlı özün, hətta yim özün. Vallah tülkü də getdi, aşağıki dərsin soydu, parçaladı, gətirdi. Gətirdi aslanın ölgünə qabırğasıdan, cicarı qoydu. Aslan dedi özünə: "Hani, hani beynini, hani damağı?" Tülkü döndü deyəndə vallahi, əgər aşağığın beyni olsaydı, damağı olsaydı, çikərəsən incitdi özün çıçıq qulağını kəsdil, quyruğunu kəsib bir də dönsə üç əşək dişdə. Aslan dönərdi həvallə həqiqətən əşək çoxda məxsusdur. Arkadaşlar bundan əbrət nədir? Əbrət nədir? Ey düşüröznə bax. Baz kərə baxasan, bəzi insanlar bir mansatı, heç bir vaxt cevlunən, avatfunən bu işlər etmə. Baxasan bəzi insan cevluq qərar injidisanə bilmənə yapar. Sən bir də dönəsən yanına, hər vaxt məntiqdən düşün. O insanlara macal vermək isə sən bilirsən sənə sani küçük gözde görürler, sene beinsiz görürler, feserhe getsin ular afa bundan ebrat bu ebratlar arkadaşlar fo onun için her vakit o insanlar ki sene ihraj eder bir mujtama içində o cəvi loqrar bir dəha dönmə özü içə düşün mantıqdan uqıldan bu hkayə təbiyəndə olsa bir like bir comment yazın bizə əgər bəğənmədə olsa biz sevə sevə sizlərə hkayət sunarı qalın sağlamlıqdan arkadaşlar